Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının təşkilatçılığı ilə Azərbaycanın dövlət müstəqilliyinin 25 illiyinə həsr olunmuş konferans keçirilib. Tədbirdə qeyri-hökumət təşkilatlarının rəhbərləri və ictimaiyyət, media nümayəndələri iştirak ediblər. Əvvəlcə müstəqilliyin 25 illiyinə həsr olunmuş film nümayiş etdirilib. Biz müharibə şəraitində yaşayırıq. Müharibə hələ bitmir. Müharibənin birinci mərhələsidir. Başa çatır. Müharibə şəraitində yaşayan ölkə ilk növbədə ordu quruculuğuna diqqət göstərməlidir. Sonra Azərbaycanın beynəlxalq siyasəti və təhlükəsizlik məsələləri, Azərbaycanın iqtisadi inkişafı və müstəqil Azərbaycanın vətəndaş cəmiyyəti mövzularında məruzələr dinlənilib. Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası Katibinin icraçı direktoru Fərasət Qurbanov deyib ki, Azərbaycan müstəqillik uğrunda çətin yol keçib. 1990-cı illərin əvvəllərində müstəqilliyə əngəl törədəcək xeyli hadisələr baş verib. Amma Azərbaycan xalqı bu çətinliyin öhdəsindən gələ bilib. Millət vəkili Elman Nəsirov müstəqilliyin ilk illərində baş verən hadisələrdən danışıb. Stat. Heydər Əliyevin Azərbaycanın müstəqilliyinin qorunub saxlanmasında əvəzsiz rolu var. O, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllində xeyli işlər görüb. Bu münaqişənin həlli nə qədər qəlizdir, hər kəsə bəllidir. Hazırda münaqişənin həlli ilə bağlı 3 variant mövcuddur. Bunlardan biri beynəlxalq təşkilatların Ermənistana təzyiq etməklə sülhə məcbur etməkdir. İndiki vəziyyətdə ən yaxşı variant budur. Statın sonu. Tədbirdə digər təşkilatçılar da çıxış edərək Azərbaycanın müstəqilliyi ilə bağlı fikirlərini bölüşüblər.